Salam hörmətli izləyicilər, axşamınız xeyir olsun. Görüntülərimiz TV kəndindən olacaq. Ordubad rayonundan TV kəndi. Yeni qoşulan videomuzu yeni izləyən izləyicilər üçün deyirəm. Sonra sual verirlər, cavablandıra bilmirik. Görüntüdə Sovet hökuməti vaxtında kommutator, UZF və AZİ ikisinin qapısı yan yanadır. Kommutatorun kapısının yanında balaca bir pencere var. Orana tıkıldazıp müraciət edirdin. Məni bestinən filan kəsinən calaşdır. Növbəyinə otururdular. Gecə növbəsi də olurdu. Barabanda telefonlar idi. Barabanı fırlayırdın. Kommutatora zəng gedirdi. Əgər insaflı növbətçi idisə tez götürürdü. Məni kətdə filan kəs gelinən calaşdır. Hər kəsin bir nömrəsi vardı. Şonorlarla birləşdirdilər. Xət bütöv olurdu. Vay o üçün növbətçinin xətrinə dəyəydin, ya da səndən arası olmayan olardı. Nə qədər sələsi işin olsa da birləşdirməzdi. Elən çoxu da özləri kətdə öz padruqaları ilə, dostları ilə danışardılar. İrət tutanda çığır bağır, telefonu dəstəyini çırpırlar izu. Uziyel Sivyazi sonradan buxalteri oldu. Cəmaatın pensiyası oradan paylanılırdı. Bu tərəfdən də iki girişi var. Tam dəqiq xatırlaya bilmədim bunlar nə idi. Radio qovşağı, radio uzel, kommutator. Digər ikisi nə idi? Bu bina sonradan tikildi. 86-87-ci illərdə. Kət sovetinin binası idi. Elə keyfiyyətli də tikmədilər. Darısqal otaqlar, keyfiyyətsiz suvaq. Ancaq şəhs klubu çoxdan fəaliyyət göstərirdi. Biz burada çox filmə baxmağa gəlmişik. Hint filmlərinə. Günün seansı uşaqlar üçün idi 20 qəpik. Gecə seansı 40 qəpik. Elə filmlər vardı ki, onlara hər adamı buraxmırdılar. Bizi də evdən buraxmırdılar. Xəlvəsi çıxıb gəlirdik ki, qonşuya, bibim gilə gedirəm. Qaydanda anlayırdılar. Çünki klubda o qədər ətir, sigaret iyi olurdu ki, vapurdu adamın üstünə. Kəhlik kimi başımızı kola soxurduq, elə bilirdik, arxamız görünmür. Aparatlar bu başdaydı. İki baca vardı. Oradan işığı salırdılar böyük ekrana. Sonra Əjdər dayı bu aparatları kesildi gətdi klubun içinə. Biraz alçaqdan olurdu. Ayaq üstə gezəndə şuaların qabağını kəsirdilər. Film yaxşı aydın görünmürdü. Gərək əylə-əylə gedərdi. Klubun o tərəfində kolxozun idarəsi idi. Orada dolmuşam 88-ci ildə kolxozda işlədiyimə dair xasiyyətnamə arayış alırdım ki, ali məktəbə təqdim edeyim. 3 metrdən hündür otaq var idi. Nə standart binalar idi, nəyə görə deymişdilər, nə idi? Qarşıda görünən binadır. Xəstəxana idi. Kət soveti əvvəl oradaydı. Sonra bu yana köçdülər. O yer qalmayıb ki, gəzdirməsinlər. İndi ancaq müasir, görkəmli binalar tikilib. Hər şey orada, istiliyi var, interneti var.
Çoxları o vaxtın Sovet hökumətinin həsbəndindədirlər, o günlərin həsrətini çəkirlər. Ancaq o günlər də bir gün deyildi. Kəndin bu hissəsində yaşayış binaları yoxdur. Düzəngah yeridir, kolxoz tavaları, idarələr haqqında söhbət elədiyimiz binalar var idi. Bir dənə də metpunk var kolxoz idarəsindən aşağıda. İndi də fəaliyyət göstərir. Səfazada heç kim yoxdur. Birazdan bu məhlənin cəmatı çıxıb burada turbanın üstündə oturub söhbət eləyəcəklər. Netpunktun binası qarşıda görsənir. Mən görürəm, bəlkə videomuzda görməyəcək, köhnə Finiski domikdir. Rəhmətli Seyfəddin həkim orada otururdu. İndi baytarlığın balansındadır. Bu məhlədə nəhəy cəviz ağaçları var. O vaxt cəviz ağaçların yamaçları əkiblər ki, həyəti çox da kölgələməsin. Bir ağac 500-600 kvadrat metrlik bir sahəni işğal eləyir. Elə bu cəvizin özünü götürək. Cəvizlərin əsil yeri meşədir, yaldır, yamaçdır, kətdən kənardır. Bəzilərimiz də indi cəvizləri gətirib həyətə əymişik. Bir əkilməli yerə 5 dənəsin. Qələmək kimi uzanıblar, bir-birini kölgədə qoyublar. Bir-birinlə bəhs eləyib, az qalırlar, günəşə çatsınlar. Yamaçdakı cəvizlər, Məşdəl Abbasın cəvizləri olub. Salam. Kolxoz dövründə kolxoz bütün torpaqlar kimi buraları da işğal edib. Güya yaradılan Sovet hökumətinin dədə-babasının torpağıymış. Kimin nə qədər var, dövləsi var, onlara verməlidir. Özləri də qolçamaq kimi, pulaq kimi həbsxanada yatmalı. Salam. Çox sağ ol, sənə. Kolxoz Məşdəl Abbası o qədər yandırıb ki, ölüm ayağında deyir ki, mənə kolxozun heyvanından gətirib heyvan kəsib eysan verməyin. Orada bir dənə də halal şey yoxdur. Düz deyirmiş. Birinin heyvanı hesabına, birinin torpağı, birinin pul hesabına qurulan kolxoz nə olacaqdı? Necə ki, haram idi, elə də davam gətirə bilmədi. Hay hay ilə gələn, vay vay ilə də gedər. Arada fürsətdən istifadə edən tam lütlər vardı. Özlərini soxdular Sovet hökumətinə, kolxoza, partiyaya. Onlar qazandılar, onlar da şeyir götürmədilər. Bir müddət istifadə edilədilər, yedilər, içdilər. Hərəsinin başına bir oyun gəldi. Kasıb küsubun malından xeyir götürmək olmaz. O qədər torpağı olan adamın vərəsələr indi ensiz bir cığırla həyətlərinə çıxmalı olurlar. 10 hektarlarla sahələr vardı. Nə olardı ki, ondan biraz ölçü verərdilər. Özlərinə heç olmasa düzəngah yerləri.
Bu məhəllədə əbil kişi olub. Onun da mal dövləsin. Xalxoz əlindən alıb. Sovet hökuməti əlindən alıb. Bir gün oturmuşmuş. Bir nəfər gəlir deyir ki, gedək əbil kişi. Narzandan su içək. Deyib ya deməmişdir. Gedib elə məlumat verirlər ki, Sovet hökuməti mənim ürəyimdə yağ qoyub. Gələ gedim. Narzan suyu da içeyim. Elə həmin gecə ilə kətdən götürüblər. O gedən gedib. İndi vərəsələrlə kətdə yaşayan yoxdur. Deyəsən, Zülfar rayonunun Zamaldın kəndində var. Kətdə də Məhəmməd Əli, Məmməzxan həmicil onların qohumuydu. Sonradan bir-birini tapdılar, qohumu qalaqələrin bilirlər. Sağ olun, hörmətli izləyicilər. Kətdən, keçmişdən o qədər videolar çəkib söhbət eləmək olar ki, heyf ki, dəyərləndirə bilmədi, yaxsaqqallarımız rəhmətə getdi. İndi 70-80 yaşında olanlar da var. Onlar da ağızlarına su alıb susurlar. Söz ağızlarından maqqaşından almaq olmur. Salam, az qalın. Növbəti videolarda görüşək.